bilirsiniz ki, bu Hacı Nuran pencəydi. Yox, adam ciddi ona sifariş verib. Məsələn, tədbirə gedib. Hacı Nuran giyindiyi pencəyi, Hacı Nuran bir dəfə giyinir pencəyi. O əynindən çıxardan pencəyi mən götürüb biraz tikdirib, artıq... Ay, sağ ol, tədbirlərə giyirsin. Mütləq. Ha, sağlıqla ki, bəh-bəh saxlama. Şokda dayım, bir dakika. Təsəvvür ki, bundan sonra Nura tədbir eləsə, sən gerek nəzərə alsın. Desin, Tural, güllü pencəyi sana giyib gəl. Ama yaraşamadım. Nura burada olacağım, ben giyinərdim. Yok, siz Hacı Nura müəllif hüquqlarını necə toplamaya bilərsiniz? İçində hamısında yazım Hacı Nura.